7-ci sinif dərsliyindən səhifə 11, 5-ci tapşırığa baxırıq. A variantında MN nöqtələri arasındakı məsafə 3,54-dür. MN koordinatı mənfi 2,9-dur. N-in koordinatı isə tapmaq lazımdır. Və buna uyğun olaraq iki şərt üzrə qeyd edə bilərik ki, əvvəlcə O, X, oxun, yəni qeyd edirik ədəd oxu üzərində. M mənfi 2,9 qiymətini aldığı halda N əgər müsbət qiymət alarsa, yəni iki hala uyğun olaraq həll edə bilərik. N əgər müsbət qiymət alarsa, bu zaman biz deməli ədəd oxunun müxtəlif istiqamətlərdə yerləşdiyi üçün biz bilirik ki, M, N deməli nöqtələr arasındakı məsafə O-dan M-ə qədər olan nöqtə ilə O-dan N-ə qədər olan nöqtə arasındakı məsafələrin cəminə bərabərdir. Yəni bu 3,54-ə bərabərdir. Bizə artıq bunu bildiyimiz üçün və deməli bizim qaydamıza iki nöqtə arasındakı məsafəni taparkən onların koordinatlarının modullarının fərqini tapdığımıza görə burada yəni bu qaydanın geriyə doğru həlli kimi götürürük. Ona görə də yenə də modulunun deməli fərqi kimi götürmək lazımdır. Deməli ümumi ikisinin arasındakı məsafənin cəmindən, yəni bu MN arasındakı məsafədən 3,54-dən çıxarıq, deməli M-in koordinatı, yəni O-dan M-ə qədər olan məsafəni 2,9, yəni O-dan M-ə qədər olan məsafənin modulda qiymətini. Bu zaman buradan alır 0,64-ə bərabərdir. Və digər halda, ikinci halda isə əgər bunlar deməli buradan da artıq məlum oldu ki, N-in koordinatı 0,64-ə bərabərdir. Və ikinci halda isə əgər bu ədəd oxundan eyni istiqamətdə olarsa, OX oxun, ədəd oxunu qeyd edirik və deməli M nöqtəsi mənfi 2,9-dursa və onun solunda N nöqtəsi yerləşirsə, onun koordinatını tapmaq üçün indi isə bu şəkildə davam edirik. N, M arasındakı məsafə 3,54-dür. Bu deməkdir ki, M mənfi 2,9-dursa, ondan solda 3,54 məsafədə olan hansı koordinata uyğun gələcək? Bunu tapmaq üçün onların modullarını cəmini tapıb qarşısında mənfi işarəsini qoymaq lazımdır. Çünki biz bildiyimiz kimi N nöqtəsi mənfi ədəddir. Ona görə də N-in koordinatını taparkən mənfi işarəsini yazırıq. 2,9 üstəgəl 3,54. Çünki geriyə doğru olarkən daha kiçik qiymət alır. Və biz bildiyimiz kimi də burada sola doğru da yenə də mənfi ədədlər daha da kiçilərək davam edirik. Yəni, eyni qayda uyğunu, hansı ki, biz ədəd oxu üzərində ədədləri qeyd edirdik, onların müqayisə edirdik, böyük və kiçik olduğunu. Eyni qayda uyğunu olaraq, sadəcə olaraq təsəvvür edirik ki, burada daha kiçik ədəd olacaqdır və mənfi 2,9 qiymətindən 3,154 məsafədə olan hansı koordinat yerləşir. Bunu da tapmaq üçün artıq biz bilirik ki, N mənfi qiymət alır və onların qiymətlərinin cəmini taparıq. Buradan da alınacaq ki, mənfi 6,44. Yəni, N-in koordinatı artıq biz bilirik ki, mənfi 6,44 qiymətinə alır. Burada B variantına baxırıq. Eyni qayda ilə B variantında yenə davam edirik. Və B variantında M, N arasındakı məsafə 6,8-dir. N koordinatı 4,35-dir. Və M-in koordinatını tapmamız tələb olunur. Və yenə də hər iki şərtə uyğun olaraq davam edirik. Birinci şərtdə əgər koordinat başlanğıcından müxtəlif istiqamətlərdə yerləşərsə, sağ və sol tərəflərdə yerləşərsə, N-in qiymətini bilirik ki, N 4,35-dir. Əgər bu M mənfi qiymət almış olarsa, N ilə M arasında məsafə bilirik ki, 6,8-dir və M, N arasındakı məsafə O-dan M-ə qədər olan məsafə ilə O-dan N-ə qədər olan məsafələrin cəminə bərabərdir. Biz əgər ümumilikdə bu iki, O, M ilə O, N-in cəmindən bu hissəni çıxsaq, qalacaq O-dan M-ə qədər olan məsafə ki, burada da biz tapdığımız ədəd M-in koordinatını göstərir. İndi isə baxaq, M-in koordinatını tapmaq üçün biz bilirik ki, M mənfi ədədlər sırasında yerləşir. Yəni, koordinat başlanğıcından solda yerləşir. Buna görə də qarşısında mənfi işarəsini yazarıq və ikisinin ümumilikdə M-N arasındakı məsafədən 6,8-dən çıxarıq. Deməli,
E-nin koordinatının 4 tam 135'i. Buradan da aldığımız qiymət olacaq mənfi 2 tam 145. Yəni bunu digər şəkildə də həll etmək olar. Hansı ki biz bilirdik ki, deməli, İki nöqtə arası bu şərtlərdə iki nöqtə arasındakı məsafə, yəni O-dan M-ə qədər olan məsafə, O-dan N-ə qədər olan məsafələrin cəminə bərabərdir. Yəni biz bilirik O, M-N bərabərdir. M-O, üstəgəl O-N. Yəni burada artıq bizə məlumdur ki, O-N 4,135-dir, M-N isə 6,8-dir. Yəni burada qaydada deməli biz bilirik ki O-dan M-ə qədər olan məsafə ilə O-dan N-ə qədər olan məsafələrin cəminə bərabərdir və N-in koordinatı 4,135-dir, M-in koordinatı 6,8-dir və ikisinin ümumi cəmindən M-O-nun deməli O-dan M-ə qədər olan məsafəni tapmaq üçün, yəni M-in koordinatını tapmaq üçün İkisinin birlikdə cəmindən, yəni MN ilə arasında olan məsafədən çıxarıq 4,135. Yəni bizim şərtimiz budur. Sadəcə olaraq mənfi işarəsi ona görə yazılır ki, biz bilirik ki, M mənfi ədədlər sırasında yerləşir, yəni koordinat başlanğıcından solda yerləşir. Bildiyimiz kimi də koordinat başlanğıcından solda mənfi ədədlər, sağda isə müsbət ədədlər olur. Digər ikinci hala baxırıq. İkinci şərtə uyğun olaraq, əgər onlar koordinat başlanğıcından eyni məsafədə yerləşərsə, yəni koordinat başlanğıcı yenə eyni qeyd edirik, OX oxu və sıfır nöqtəsi və biz bildiyimiz kimi eynin koordinatı, deməli baxırıq, eynin koordinatı tutaq ki, 4,135-dir. Ondan 6,8 metr məsafədə, 6,8 məsafədə M nöqtəsidir. Burada da yəni bunu bilmək üçün, yəni N-dən daha 6,8 deməli məsafədə M nöqtəsi yerləşir ki, onun koordinatını tapmaq lazımdır. Buna görə sağda yerləşdiyi üçün deməli koordinatı isə 11,15 olacaqdır. Hansı ki biz birinci tapşırıqda da M mənfi idi. Deməli digər mənfi ədəd olduqda onların koordinatları toplanır, qarşısında işarələr yazır. Burada isə hər ikisi müsbətdir. Yəni ikisi müsbət ədədlərdir. Yəni koordinat başlanğıcından sağda yerləşir. Daha bunun qarşısında mənfi yazma ehtiyac yoxdur. Əgər bu şərt solda olsaydı hər iki nöqtə o zaman qarşısında mənfi işarəsi yazardıq. Və onların koordinatlarının cəmini yazdıq. Bu şəkildə də M nöqtəsinin koordinatını tapmış olduq. 6-cı tapşırığa baxırıq. 6-cı tapşırıqda ədəd oxu üzərində koordinatları əks ədədlər olan 2 nöqtə qeyd edin. 6-cı tapşırıqda koordinatları əks ədədlər olan deməli əks ədədlər biz bilirik ki, işarələri ilə fərqlənən ədədlərdir. OX oxu qeyd edirik və 3 deməli digər tərəfdə solda isə mənfi 3 əks olan ədədlər qeyd etdik. Onların arasındakı məsafənin 0-a bərabər olması fikir doğrudurmu? Buradan deməli siz bunu dəftərinizdə qeyd etsəniz 0-dan 3-ə qədər 3 cm, digər mənfi 3-ə qədər digər 3 cm götürsəniz və xəttkeşlə bu iki məsafə arasındakı iki nöqtə arasındakı məsafəni tapsanız həqiqətən də 0-a bərabər olmadığını fikirləşə bilərsiniz. Yəni biz deməli mənfi və müsbət olduğuna nəzərə alarsa, yəni mənfi ədədlə müsbət ədədi toplayarıqsa əks ədədlər. Biz bildiyimiz kimi bütün əks ədədlərin cəmi 0-a bərabərdir. Yəni mənfi 3 ilə müsbət ədəd, mənfi 3 ilə müsbət 3-ün cəmi 0-a bərabərdir. Lakin ədəd oxu üzərində koordinatları verilmiş ədədlər ki, hansı ki bunlar əks ədədlərdir. Bu zaman onların fərqinin modulu nəzərdə tutulur ki, biz bilirik ki, moduldan müsbət ədəd çıxır. Yəni bu iki nöqtə arasında məsafəni tapmaq üçün mənfi 3-dən yəni böyük ədəddən kiçik ədədi çıxırıq. Yəni burada şərtimiz o idi ki, böyük ədəddən kiçik ədədi çıxıb onların yəni fərqinin modulunu tapırıq. Yəni bu ədədləri çıxarkən müsbət 3-dən mənfi 3 çıxanda deməli ikisi də mənfi olduğu üçün 2 mənfi 1 müsbət deməkdir. Bu zaman 3 üstə gəl 3 deməli modulda alınacaq 6. Modulda 6 6 olacaqdır. Bizim aldığımız qiymət bu şərtə uyğun olaraq 6-dır. Yəni bu mənfi 3 ilə müsbət 3 arasındakı məsafə 6-ya bərabərdir. Lakin
Biz sırf olarak bunu ədədlər olarak düşünsək, mənfi və müsbət ədədlər, yəni əks ədədlər kimi düşünsək, ədəd oxunda qeyd etməsək, hesablama zamanı bu sıfıra bərabərdir. Yəni, mənfi 3 ilə müsbət 3-ün cəmi sıfırdır. Yəni, buradan mənfi 3 ilə müsbət 3 deməli, mərkəzində sıfırı yerləşdiyi üçün bu şəkildə deyə bilərik ki, buradan mənfi 3-dən sağa doğru 3 addım sıfıra gəlir, buradan da sola doğru 3 addım sıfıra gəlir. Ona görə onların deməli, ortak nöqtəsi sıfır olduğu üçün sıfır alırıq və yaxud da müxtəlif kimi izahlarımız ola bilər ədəd oxu üzərində. Lakin sırf əks ədədlər üzrə biz bunları hesablasaq, bu sıfıra bərabərdir. Ancaq ədəd oxu üzərində məsafənin sıfıra bərabər olması bu doğru sayılmır. Yəni bu fikir doğru deyil. 7-ci. Şəkil 2-yə əsasən AB məsafəsini necə müəyyən etmək olar? Deməli, şəkildə verilib, şəkil 2-də koordinat başlanğıcı OX oxu və A nöqtəsinin koordinatı mənfi 4 tam 12-də 5, B nöqtəsinin koordinatı isə 4 tam 12-də 5. Və AB məsafəsini necə müəyyən etmək olar? Yenə AB məsafəsini müəyyən etmək üçün iki nöqtə arasında məsafəni təyin etmək üçün bu nöqtələrdən, yəni biz bilirik ki, A mənfi mənfi 4 tam 12-də 5-dir. B isə 4 tam 12-də 5-dir. Biz bilirik ki, müsbət ədədlər mənfi ədədlərdən böyükdür və qiymətcə eyni olsalar da işarələrcə əks işarələrə bərabərdirlər və buradan biz bilirik ki, B-nin qiyməti A-dan böyükdür. Şərtimiz də var idi ki, iki hal üçün böyük ədəddən kiçik ədədi çıxırıq, onun modulunun qiymətini tapırıq. Moduldur. Yəni, koordinatları fərqinin moduluna bərabərdir. Böyük ədədimiz 4 tam 12-də 5-dir. Çıxarıq A-nın qiymətini, yəni mənfi 4 tam 12-də 5-i və modulda. Deməli, burada da alınacaq 4 tam 12-də 5, üstə gəl 4 tam 12-də 5. Davam edəyərik. Bu misalın ardını buradan yazaq. Alınacaq modulda 8 tam 12-də 10. Burada da qeyd edək ki, sürü məxri ixtisar olunsa 2-yə alınacaq 8 tam 6-da 5. Yəni, deməli, artıq modulda müsbət ədəd çıxdığı üçün yenə bu işarələri yazmıram, modul yazmıram və burada da məlum olur ki, AB 8 tam 6-da 5-ə bərabərdir. Yəni, bu şəkildə müəyyən etmək olar. Və yaxud da qeyd etdiyimiz kimi, A-dan O-ya qədər məsafəni biz artıq bilirik ki, 4 tam 12-də 5-dir. O-dan B-yə qədər məsafə 4 tam 12-də 5-dir və onların cəmi kimi götürə bilərik. Yəni, hər iki halda da eyni tapşırıq, eyni həll etmiş olur. Sadəcə olaraq, riyazi formada izahı, deməli, həll bu şəkildə olacaqdır. Və bu ədədi oxu üzərində koordinatı tam ədəd olan hər hansı C nöqtəsi qeyd edin və AC və BC parçalarının uzunluğunu tapın. AC və PC, deməli, baxırıq, eyni şəkil idi. O nöqtəsi 0, X, A nöqtəsi mənfi 4 tam 12-də 5, B nöqtəsi müsbət 4 tam 12-də 5 və deməli, C nöqtəsin, deməli, qeyd edək, burada C nöqtəsi baxaq. Əgər 5 olarsa, tutaq ki, C nöqtəsi 5-dir. Bu zaman C nöqtəsinə görə bu şəkildə həll edərik. A-dan C-yə qədər olan məsafəni tapmaq üçün A, C-yə. A-dan C-yə qədər məsafəni tapmaq üçün böyük ədəd C, A-dan böyük qiymətdir deyə C-dən 5-dən çıxarıq mənfi 4 tam 12-də 5-i. Və siz istədiyiniz C-yə istədiyiniz koordinatı təyin edə bilərsiniz. Mən deməli 5-i özüm təyin etdim. Yəni siz bu üsulla, bu həllə uyğun olaraq davam edib yaza bilərsiniz istədiyiniz qiyməti yazıb.
Deməli, böyük ədəddən kiçik ədədi çıxırıq modul işarəsində və 5 üstə gəl, yəni 2 mənfi, 1 müsbət olduğu üçün 5 üstə gəl, 4 tam 12-də 5 modulda alınacaqdır, 9 tam 12-də 5. Yəni biz bilirik ki, modulda müsbət ədəd çıxır, təkrarən qeyd etdim. Və deməli, B-dən C-yə qədər olan məsafə. B-dən C-yə qədər olan məsafə gördüyümüz kimi OX oxunda, ədəd oxunda sağda yerləşir hər ikisi və B-dən C-yə qədər olan məsafə C böyükdür, qiyməti 5, çıxarıq B-nin qiyməti, yəni 4 tam 12-də 5-i. Buradan da alarıq, 5-dən 4 tam 12-də 5-i çıxanda alınacaq 12-də 7. Demək ki, B-dən C-yə qədər olan məsafə 12-də 7-yə bərabərdir. Yəni, bu şəkildə deməli, hesablaya bilərik. 8-ci tapşırığa baxırıq. 8-ci tapşırıqda şəkil 3-ə əsasən K nöqtəsinin koordinatını tapmaq üçün hansı əməldən istifadə edilməlidir? K koordinatını tapın. Əvvəlcə ədəd oxunu çəkirik və deməli, D mənfi 19 tam 10-da 3, K isə sual və D-dən K-ya qədər olan məsafə 7 tam 189. Biz bilirik ki, deməli, D-dən K-ya qədər olan məsafəni tapmaq üçün yenə elə fikirləşməliyik ki, onların deməli, arasındakı məsafə bu ikisinin fərqinə bərabər, fərqinin moduluna bərabərdir. Yəni, elə təsəvvür edək ki, D-dən K-ya qədər məsafə bərabərdir. Sağda olan ədəd soldan həmişə böyükdür. Yəni, K çıxılsın D-yə. Yəni, K-nın koordinatından D-nin koordinatı çıxılır. Yəni, biz buradan D-nin, K-nın koordinatını taparkən, yəni azalan, çıxılan fərq kimi. K-nı taparkən fərqlə çıxılanı toplamaq lazımdır. Yəni məhsul azalanı tapmaq üçün fərqlə çıxılanı toplamaq lazımdır. Yəni burada qiymətlərini deməli yerinə qoyub yazmağımız kifayətdir. K-nı taparkən DK ilə deməli D-nin koordinatını toplayarıq. Və eyni qaydada davam etsək, yəni bunu bildiyimiz kimi bu şəkildə davam edirik. Yerinə qoyub yazmaqla 19 tam mənfi 19 tam 10-da deməli DK 7 tam 189-dur. Üstə gələk mənfi 19 tam 10-da 3. Bu zaman toplayarkən biz bilirik ki, müsbət ədədlə mənfi ədədi toplayarkən modulca qiyməti böyük olandan kiçik olanı çıxırıq. 19 tam yəni deməli böyüyün modulca böyük qiyməti olanın işarəsi yazılı qarşısında. Mənfi 19 tam 13 modulda 7 tam 189-dan böyükdür. Ona görə də qarşısında mənfi işarəsi qoyduq mütləq qiymətə. 19 tam 13-dən çıxarıq 7 tam 189-un. Bu şəkildə davam edirik. Buradan da almış oluruq ki, mənfi 11 tam 141-ə bərabərdir. Demək ki, K-nın koordinatı mənfi 11 tam 141-dir. Növbəti tapşırığa baxırıq, 9-cu. 9-cu tapşırıqda ədəd oxu üzərində koordinatı 5 olan nöqtədən 11 vahid məsafədə olan nöqtələrin koordinatlarını müəyyən edin və onların cəmini tapın. Əvvəlcə ədəd oxu çəkirik, A variantına yazaq. Ədəd oxu çəkirik və koordinatı 5 olan nöqtə, yəni koordinatı 5 və o nöqtədən 11 vahid məsafədə. Əvvəlcə 5-i yazdıq, koordinat başlanğıcı 0-ı qeyd edirik. 5-də burada müsbət ədəd verildiyi üçün sağda yazırlar OX oxu və 11 vahid məsafədə olan. Əgər bu 11 vahid sağda olardısa, o zaman üzərinə toplayardıq. Yəni, üzərinə gələrdik. 11 vahid toplayardıq. Yəni, bu zaman 5 üstə gəl 11 alacaq 16. Əgər əks halda 11 vahid solda olardısa, geriyə doğru, yəni geriyə doğru olduğu üçün, əks istiqamətdə olduğu üçün, ədəd oxunun əks istiqamətində olduğu üçün çıxarıq. Yəni, 5-dən çıxarıq 11, alınacaq mənfi 6. Yəni, bu koordinatlara uyğun olan ədədləri, nöqtələri aldıq və onların cəmini tapaq. 16 üstə gəl mənfi 6. 16 ilə mənfi 6-nın cəmi olacaq 10. Yəni, 16-dan 6-nı çıxarıq, alınacaq 10. B variantına baxırıq. Ədəd oxu üzərində koordinatı mənfi 3 olan nöqtədən ədəd oxu çəkirik. Koordinatı mənfi 3. Əvvəlcə 0 nöqtəsin, o nöqtəsin qeyd edirik.
OX ədədoxu. Mənfi 3 qeyd edirik. Və bu nöqtədən 8 vahiddən az məsafədə. 8 vahiddən az məsafə kimi götürək bunu 7 kimi. Yəni 8 vahid demədiyi üçün 8 götürə bilmərik. Deməli, nöqtələrin koordinatı. Deməli, bunu təxminən 7 götürə bilərik. 7,5 götürək. Yəni 8-dən kiçik olan istənilən qədər götürə bilərik. Tutaq ki, 7 vahid götürdük. 7 vahid sağda olarsa, üstə gəl 7. Yəni, sağa doğru toplayarıq. Yəni, sağa doğru qiymətlər böyüyür. Ona görə toplayarıq. Bu zaman mənfi 3, üstə gəl 7, alınacaq 4. Deməli, koordinatı 4 olar. Əgər sola doğru olarsa, bu zaman mənfi 7 çıxarıq. Bunun üçün mənfi 3, çıxıq 7, alınacaq mənfi 10. Demək ki, solda isə koordinatı mənfi 10 olmalıdır. Bu nöqtələrin koordinatını müəyyən edin. Təxminən bu şəkildə yaza bilərik. Digər tapşırığa keçirik. C variantına. C variantında ədəd oxu üzərində koordinatı mənfi 25 olan nöqtədən 100 vahiddən çox məsafədə olan hər hansı 3 nöqtənin koordinatını yazın. Ədəd oxuya çəkirik və mərkəz, deməli, koordinat başlanğıcını gedirik. OX və 0 nöqtəsi və mənfi 25. Mənfi 25-i təyin edirik və onunla 100 vahiddən çox. Yəni, ən kiçik 100-dən olmalıdır ki, 100 daxil olmamaqla. 100-dən böyük ədəd tutaq 101 götürək. Deməli, bu zaman 101 məsafədə sağa doğru. Deməli, koordinatı təyin edəriksə, bu zaman mənfi 25, üstə gəl 101. Olduqda olacaqdır 76. Demək ki, sağda bunun koordinatı olacaq 76, müsbət 76. Və solda isə digər halda bu çıxarıq, yəni geriyə doğru sayılıq 101 çıxarıq. Bu zaman mənfi 25 və ondan 101 məsafədə daha solda olduğu üçün çıxarıq. Mənfi ədədlərin çıxdıqda isə mənfi işarəsi yazılır və onların mütləq qiymətləri toplanır. 126. Yəni, burada koordinat olacaq mənfi 126. Digər bir 3 nöqtəni qeyd etsək, tutaq ki, yenə sağda bir nöqtə qeyd edək. Deməli, 110 məsafədə. Mənfi 25 və sağda yerləşərsə toplayarıq 110. Bu zaman da alınacaq 110. 85 koordinatı olacaqdır. Yəni, bu 3 nöqtənin koordinatını təxminə yazıq. Yəni, mən bunları, deməli, hər hansı 3 nöqtənin koordinatını yazın dediyi üçün mən istədiyim kimi yazdım. Sadəcə olaraq 100-dən böyük ədəd. Amma siz şərt deyil ki, 101, 110 yazasınız. 100-dən böyük istənilən deməli, məsafədə koordinatları təyin edib qeyd edə bilərsiniz. Və 10-cu tapşırığa baxırıq. 10-cu tapşırıqda A nöqtəsinin koordinatı mənfi 3, B-nin koordinatı mənfi 2,5, C 13, D 0, K mənfi 100 olarsa AB, AC, BC, DK və CD-ni hesablayın. Yəni, bu AB çıx, üstə gəl AC, çıx BC, üstə gəl DK, çıx DC. Yəni, bu ifadəni tapmaq lazımdır. Bundan ötürü əvvəlcə biz deməli, hər birinin, hər bir deməli, nöqtələrin arasındakı məsafəni tapmalıyıq. AB arasındakı məsafəni tapmaq üçün, yəni, onların koordinatlarının fərqinə. Yəni, B A-dan böyükdür. Mənfi 2,5 üstdən, mənfi 3-dən böyükdür. Bu zaman mənfi 2,5 çıx, mənfi 3 olacaqdır. Bu şəkildə. Bu zaman deməli, olacaq mənfi 2,5-də 2 mənfi 1 müsbətdir. Bu olacaq 0,5. Yəni, A-dan B-yə qədər məsafə 0,5-ə bərabərdir. Və 0,5 AC arasındakı məsafəni tapmaq üçün C-nin qiyməti 13, A-nın qiyməti mənfi 3-dür. Demək ki, C-nin qiymətindən 13-dən çıxarıq mənfi 3-ü. Bu zaman yenə də 2 mənfi 1 müsbət olduğu üçün 13 ilə 3-ü toplayaraq alınacaq 16. Demək ki,
AC arasındakı məsafə 16-ya bərabərdir. Sonra BC. BC arasındakı məsafəni tapmaq üçün BC. C-nin qiyməti 13, B-nin qiyməti -2.5. Yəni C-nin qiyməti B-nin qiymətindən böyükdür. Qiyməti böyük olandan kiçik olanı çıxırıq, -2.5-i çıxarıq. Modulun qiymətini taparıq. Bu zaman toplanır 2 mənfi olduğu üçün alınacaq 15.5. Və yəni hər dəfə bunu yazmıram, siz modulda yazıb 15.5 yaza bilərsiniz. DK D-nin qiyməti 0, K-nın qiyməti mənfi 100. 0 mənfi 100-dən böyük olduğu üçün D-nin qiyməti 0-dan çıxarıq, mənfi 100. Və onlar arasındakı məsafə 100-ə bərabər olacaqdır. Və DC, D-nin qiyməti 0, C-nin qiyməti 13-dür. Demək ki, 13, yəni böyükdür 0-dan. 13-dən çıxarıq 0-ı, alınacaq 13. Artıq bunların hər birinin qiymətini bildik. İndi isə yerinə qoyaq yazıb. Birinci AB 0.5 qiymətdən artıq təyin etmişik. Üstə gəl AC-nin qiyməti, yəni 16. Çıx BC-nin qiyməti 15.5. Üstə gəl DK-nın qiyməti 100. Çıx 13. İndi isə bunu ardıcıl olaraq toplama çıxma əməlləri olduğu üçün ardıcıl olaraq hesablamalıyıq. 16.5-dən çıxarıq 15.5 alınacaq, deməli 1. 1-in üstünə 101, deməli 1-in üstünə 100 101 olacaqdır. 101-dən də 13-ün çıxarıq, alınacaq 87. Bu şəkildə. Demək ki, aldığımız ədəd 87-yə bərabərdir. 11-ci tapşırığa baxırıq. Burada ədəd 9 üzərində birincisi A, -5. Yəni burada ədəd 9 üzərində A -5 koordinatı sonuncusu isə x koordinatı olan 30 nöqtə qeyd olunub ki, hansı ki bunların arasında cəmi A-dan B-yə qədər 30 nöqtə qeyd olunub. Birinci -5-dir, 30-cu x nöqtəsidir. Və onun iki qonşu nöqtə arasındakı məsafə istənilən iki qonşu nöqtə arasında, yəni buradan hər birin arasındakı məsafə 4 cm, yəni hər bölgə arasındakı 4 cm bərabərdir. Kənar nöqtələr arasındakı məsafəni tapın. -5 ədədindən başlayır, -5 koordinatından başlayır. Ona görə bundan sonraki hər bir nöqtə 4 vahid artaraq davam edir. Yəni bundan sonra artıq 29 deməli, nöqtə qeyd olunur və onların hər birinin arasında məsafə 4-4 artaraq davam edir. Ona görə də 29-u vurarıq bu hər bir bölgünün arasındakı məsafəyə 4-ə. Buradan da alar ki 116. Yəni bu deməli iki nöqtə arasındakı, yəni birinci və sonuncu nöqtəsinin arasındakı məsafə 116-ya bərabərdir. Əgər siz bunun doğruluğuna inanmırsınızsa 1-dən 30-a qədər nöqtə təyin edə bilərsiniz və hər bir nöqtəni 4 hər bir iki nöqtə arasındakı məsafəni 4 cm təyin edib və ardıcıl olaraq 30-cu nöqtəyə qədər toplayıb eyni cavabı almış olduğunuzu görə bilərsiniz. 12-ci tapşırığa baxırıq. 12-ci tapşırıqda hesablama başlanğıcı O nöqtəsi olan ədəd oxu üzərində A, B, M, N nöqtələri verilmişdir. A variantında A, B bərabərdir O, A, çıxılsın O, B olarsa A, B nöqtələri ədəd oxu üzərində hansı vəziyyətdə yerləşmiş olar? Burada birinciyə uyğun olaraq əgər ədəd oxu çəkirik, O, X nöqtəsi qeyd edirik və O, A çıxılsın O, B. Yəni, burada O, A nöqtəsi O, B-dən böyük olmalıdır. Yəni, biz bildiyimiz kimi koordinatları böyük olandan, deməli, mütləq qiyməti böyük olandan kiçik olanı çıxmaq lazımdır. Yəni, ümumiyyətdə O, A qeyd edir ki, O, A nöqtəsidir və O, B nöqtəsi. Yəni, A, B nöqtəsi arasında məsafəni bunu tapmaq üçün O-dan A-ya qədər olan məsafədən O-dan B-yə qədər, yəni, ümumi məsafənin O-dan A-ya qədər məsafəsindən O-dan B-yə qədər olan məsafəni çıxsaq, bu iki nöqtə arasında qalan məsafəni tapmış olarak. Yəni, bu şəkildə, bu deməli, ədəd oxu üzərində bu nöqtələr bu şəkildə qurulmalıydı. B variantında isə M, N bərabərdir O, M, üstə gəl O, N. Əgər bu şərtə uyğun olaraq, deməli, hesablama başlanğıcı qeyd edirik, O, X oxu və
M və N nöqtələri hesabla, deməli, koordinat başlanğıcından müxtəlif istiqamətlərdə olarsa M, N olarsa, bu zaman onların mütləq qiymətlərinin cəmi hesablanır ki, bu M-dən N-ə qədər olan məsafə tapılsın. Yəni M-dən O-ya qədər olan məsafə toplayarıq N-dən O-ya qədər olan məsafəni. Yəni bu şəkildə olduğu halda M, N arasındakı məsafəni tapmış olarıq. Yəni buna uyğun olan ədəd 9 üzərində M, N nöqtələri müxtəlif sağ və sol tərəflərdə mənfi və müsbət ədədlər olduğu halda bu şəkildə hesablana bilər. 13-cü tapşırığa baxırıq. 13-cü tapşırıqda OB qeyd edirik. OB 3,5 cm. OA 4 OB-yə bərabərdir. Yəni OB nöqtəsindən 4 dəfə böyükdür. AB məsafəsini tapın. Bütün hallara baxın. Əvvəlcə baxırıq. OA-nı tapmaq üçün əvvəlcə 4 vuraq 3,5. 3,5 alınacaq. 14 cm. Yəni O-dan A-ya qədər, deməli O-dan hesablama başlanğıcına nəzərən vəziyyətinin müəyyənin koordinatlarını tapın. Yəni burada əgər O-dan A-ya qədər məsafə, yəni burada koordinatı sırf verilmir, sadəcə OB arasındakı məsafə, OA arasındakı məsafə verildiyi üçün müxtəlif halları qeyd edə bilərik. Yəni mənfi və müsbət tərəflərdə yerləşdiyini, hesabın başlanğıcından mənfi və müsbət tərəflərdə yerləşdiyini nəzərə ala bilərik. Birinci şərtə uyğun olaraq, əgər O-dan B-yə qədər olan məsafə 3,5-dirsə, O-dan A-ya qədər olan məsafə bundan 4 dəfə böyük, yəni 14. Bu zaman O-dan AB məsafəsi onların, yəni onların məsafələrinin cəminə bərabərdir. Yəni O-dan A-ya qədər, O-dan B-yə qədər olan məsafələrin cəmi 14 ilə 3,5-i toplayarıq. Alacaq 17,5. Digər hala deməli nəzər yetirsək, ikinci halda əgər onlar deməli hesabın başlanğıcından bir tərəfdə yerləşərsə, deməli qeyd edək. Deməli B nöqtəsi və A nöqtəsi. B nöqtəsi 3,5 və A nöqtəsi 14 olduğu halda deməli OX ədəd 9 üzərində qeyd etsək, bu zaman deməli O-dan A-ya qədər olan məsafədən O-dan B-yə qədər olan məsafəni çıxarıq ki, AB-ni tapaq. Yəni deməli AB bərabər olacaqdır OA çıx OB. Bu zaman 14-dən çıxarır, 3,5-i alınacaq 10,5. Yəni B-dən A-ya qədər olan məsafə olacaqdır 10,5. Və biz bunu deməli digər tərəfdə də qeyd edə bilərik. Sadəcə olaraq yenə də A-dan B-yə qədər olan məsafə eyni olacaqdır. Yəni bu hesabın başlanğıcından solda da olsa, yəni hərkisi mənfi tərəfdə yerləşsə, yenə də eyni şərtlərə uyğun olaraq hesablayacaq. Yəni aralarındakı məsafə eyni olacaqdır.